Ukraynada müharibə başlayandan artilleriya və raket hücumlarına məruz qalan şəhərlərdən biri də Xarkovdur. Xüsusi müxbirimiz Amal Alışarlı bu dəfə 50 minədək soydaşımızın yaşadığı Xarkovdan bizimlə birbaşa bağlantıdadır. Hər vaxtınız xeyir olsun Amal. Xarkovda vəziyyət necədir? Eşidirik sizi. Samirə, sizi Xarkovdan salamlayıram. Bəli, Ukrayna-Rusiya sərhədində hərbi gərginlik yüksək həddədir və bu gərginlikdən aylardır davam edən müharibədən ən çox əziyyət çəkən də məhz kritik bölgə Xarkovda. Vilayət şərqdən Rusiya Federasiyası, cənubdan isə Donbas regionu ilə həm sərhəddir. Xarkov vilayətinin içində də Rusiya hərbi birləşmələrinin mövqeləri var. Vovçansk və ya İzyum kimi iri rayonlar Rusiya ordusunun nəzarəti altındadır və bu mövqelərdən şəhər aylardır ki, demək olar, hər gün müntəzəm artilleri atışlarına, raket atışlarına məruz qalır. Video kadrda gördüyünüz vilayət administrasiyasının binasından tutmuş şəhərin ən adi küçələrində adi yaşayış binaları, mülki və ya hərbi infrastruktur, xəstəxana, bağça, məktəb, idman kompleksləri, ticarət mərkəzləri, bir sözlə Xarkovda dağıntıya məruz qalmayan sahə yoxdur. Şəhərin durduğum nöqtəsindən 20-25 kilometr radius qoşunların təmas xəttidir və hazırda aktiv hərbi əməliyyatlar gedir. Xarkov şəhəri isə Ukrayna Silahlı Qüvvələrinin tam nəzarəti altındadır. Şəhərdə xüsusi gücləndirilmiş hərbi rejim tətbiq olunur. Giriş-çıxışlarda blokpostlar və hərbi barikadalar vasitəsilə təhlükəsizliyə ordu nəzarət edir. Hər kəs tək-tək yoxlanılır, sorğu-sual edilir. Kimliyi qeydiyyata alındıqdan sonra şəhərə gəlməsinə və ya burada fəaliyyət göstərməsinə icazə verilir və ya verilmir. Xarkov şəhəri 3 milyon əhalisi ilə bütün bu müharibə gedişatından çox əziyyət çəkir. Burada sosial və psixoloji durum olduqca çətindir. Xüsusilə çox mərtəbəli binalarda yaşayan insanlar gecəni metro stansiyalarda, bunkerlərdə və ya zirzəmilərdə gecələməli olurlar. Digər paytaxtdan Xarkovu təxminən 7 saatlıq məsafə ayırır. Mən az əvvəl çatdım Xarkova. Digər döyüş bölgələrindən əldə etdiyim məlumatları da qısaca çatdırım. Donetsk Xarkovdan cənubda, Donetsk vilayətində hərbi vəziyyət gərgindir. Administrasiyadan gələn məlumata görə Rusiya ordusunun Kramatorsk və Baxmut istiqamətində hücum əməliyyatları olub. Hücumlar uğursuzluqla nəticələnib. Gün ərzində Donbasda gedən döyüşlərdə Rusiyaya aid bir hərbi helikopter və 7 tank sıradan çıxarılıb. Donetskdə xüsusi bir irəliləyiş və ya geri çəkilmə müşahidə edilmir. Qaradəniz hövzəsində də hərbi durum gərgindir. Mikolayev və Xerson istiqamətində döyüşlər davam edir. Hələ ki, Xarkovdan çatdıra biləcəklərim bunlardır Samirə. Buyurun, söz studiyadadır. Təşəkkür edirəm, Yamal.